Xəbərlərin 9 buraxılışını Leyla Cavad təqdim edir. Sabahınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasında xəbərlərin vaxtıdır. Tarif Şurasının qərarı ilə bir sıra sahələrdə qiymətlər tənzimlənib. Bura Azərbaycanda Avro 5 ekoloji standartı ilə istehsal edilən yanacağın, bərk məişət tullantılarının idarə olunması, elektrik enerjisi üzrə xidmətlərin və bir sıra dərman vasitələrinin qiymətləri daxildir. Azərbaycanda yanacağın keyfiyyətinin yüksək standartlara çatdırılması, ekoloji mühitin yaxşılaşdırılması məqsədi ilə neft emalı sənayesində yenidən qurma və modernləşdirmə işləri həyata keçirilir. Bu sahəyə investisiya xərcləri artır. Ölkəmizdə Avro 5 standartına tam uyğun olaraq istehsal edilən dizel yanacağının və Aİ-92 benzininin maya dəyərinin yüksəlməsi bu məhsulların satış qiymətlərinin artırılmasını zərur edir. Bundan bağlı SOKAR-ın müraciəti əsasında Tarif Şurasının növbəti iclasında Aİ-92 markalı avtomobil benzininin və dizel yanacağının qiyməti tənzimlənib. Aİ-92 markalı avtomobil benzininin pərakəndə satış qiyməti 1 manat 10 qəpik, dizel yanacağının pərakəndə satış qiyməti isə 1 litr üçün 1 manat müəyyənləşdirilib. Dizel yanacağı deməli atmosferə daha çox zərərli qaz deyək ki, buraxır. Eləcə də 92 markalı benzin. Və 95 markalı benzin isə Avro 5 standartlarına uyğundur. Ona görə də və eyni zamanda məlumdur ki, artıq Bakı Neft Arimə Zavodunda Avro 5 standartına uyğun, deməli 95 markalı benzin istehsal olunacaq. Həm o buradan istehsal olunan tələbata uyğun olaraq özümüzün istehsal etməyimiz, digər tərəfdən isə o birisi kateqoriyadan olan, yəni 92 və dizel yanacağının qiymətlərində o fərqin azaldılması bu dizel yanacağla işləyən avtomobillərin və yaxud da o mühərrikli avtomobillərin sayının azaldılmasına gətirib çıxaracaq. Yeri gəlmişəm, SOKAR-ın Heydər Əliyev adına neft emalı zavodunda Avro 5 standartına cavab verən Aİ-95 markalı avtomobil benzini istehsalına başlanılır. Zavodda yenidən qurma və modernizasiya işlərinin ilkin mərhələsi üzrə işlər tamamlanmaq üzrədir. 2014-cü ildən hazırki vaxta dək ölkə daxili tələbatı beynəlxalq qiymətlərlə idxal hesabına təmin olunan Aİ-95 markalı avtomobil benzini daxili istehsal hesabına təmin ediləcək. Avro 5 keyfiyyət göstəricilərinə uyğun daxili istehsal olunan Aİ-95 markalı avtomobil benzininin 1 litrinin qiymətinin iyulun 15-dən 40 qəpik ucuzlaşaraq 1 manat 60 qəpik olması nəzərdə tutulub. Məlumdur ki, 2035-ci ilə qədər artıq həm 92 ilə, həm də deməli, dizel yanacağı ilə işləyən mühərriklərin istehsalı artıq dayandırılacaq. 95 avro standartına uyğun yanacaqla işləyən avtomobillərə üstünlük veriləcək, digər tərəfdən isə ən başlıca hibrid və elektriklə işləyən avtomobillərə daha çox üstünlük veriləcək. Tarif Şurasının iclasında bərk məişət tullantılarının idarə edilməsi üzrə tariflərə də baxılıb. Yeni tarif tənzimlənməsi dayanıqlı və keyfiyyətli xidmət göstərilməsinə öz töhfəsini verəcək, dövlət büdcəsindən asılılığı azaldacaq, abonentlərin uçotunun və xidmət haqlarının yığımının təşkilini stimullaşdıracaq və özəl sektorun bu sahəyə marağını təşviq edəcək. İclasda idxaldan asılılığın aradan qaldırılması, rəqabət qabiliyyətli məhsulların ixracının stimullaşdırılması üzrə dövlətin iqtisadi siyasəti nəzərə alınaraq, ferro-silisium istehsalı sahəsində verilən elektrik enerjisinin tarifi tənzimlənib. Alüminium sənayesində olduğu kimi bu sahəyə də gecə və gündüz tarifi tətbiq ediləcək. Həmçinin iclasda yeni dövlət qeydiyyatına alınan 115 dərman vasitəsinin qiymətinin yuxarı həddi təsdiq edilib və etibarlı təchizatın təmin olunması məqsədi ilə 62 dərman vasitəsinin qiymətinin yuxarı həddində dəyişikliklər aparılıb. Metro və şəhər daxili avtobus marşrutlarında sərnişin daşıma xidmətinin də tarifi yenilənib. Bu barədə isə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyinin kollegiyası qərar verib. Digər yeniliyə görə Qarabağa ilk dəfə müntəzəm reyslər açılıb, ətraflı sujetdə. Qərara əsasən şəhər daxili avtobus marşrutlarında sərnişin daşıma xidmətlərinin tariflərinin yuxarı həddi məsafədən asılı olmayaraq 50 qəpik, metro nəqliyyatında sərnişin daşıma xidmətinin tarifi 1.70 üzrə 50 qəpik, müntəzəm şəhərlərarası avtobus marşrutlarında sərnişin daşıma xidməti üzrə tarifin yuxarı həddi 1 kilometr üçün 3.7 qəpik müəyyən edilib.
Bakı-Sumqayıt müntəzəm avtobus marşrutlarında sərnişin daşıma xidmətinin tarifi 1.70 üzrə 70 qəpik təsdiq olunub. Qiymət dəyişikliyinin əsas məqsədi burada dayanıqlığı həmin sahədə qoruyub saxlamaqdır və eyni zamanda hədəfimizdə olan təmiz ətraf mühit və yaşıl artım ölkəsinə çevrilməkdir. Buna görə də bugün bilirsiniz ki, Bakı şəhərində hərəkətdə olan ictimai nəqliyyatın avtobus segmentində bir sıra artıq ömrünü başa vurmuş dizel mühərriki ilə çalışan nəqliyyat vasitələri var. Bunlar hamısı yenilənməlidir, təzələnməlidir. Və bilirsiniz ki, ictimai nəqliyyatın bu segmentində xeyli sayda özəl daşıyıcılar çalışır. Yəni dövlət özü yalnız bu sahədə insarçı deyil. Deməli, ictimai nəqliyyatın bir hissəsi ilə özəl daşıyıcılar məşğul olur. Bunun üçün də özəl daşıyıcılar üçün də bir şans, bir şərait yaradılır ki, onlar daha ekoloji təmiz nəqliyyat vasitələrini, ekoloji cəhətdən təmiz olan avtobusları alıb ölkəmizə gətirsinlər və burada onları istismara buraxsınlar. Əsas məqsədlərdən biri bundan ibarət. İlk dəfə olaraq Qarabağa müntəzəm aviareyslərə başlanacaq. Azalın yaydığı məlumata görə, iyulun 13-dən etibarən Bakıdan Füzuli şəhərinə və əks istiqamətdə müntəzəm uçuşlar həyata keçiriləcək. Reyslər çərşənbə və şənbə günləri yerinə yetiriləcək. Bir tərəfə aviabiletin qiyməti 78 manat təşkil edir. Bu qiymətə 10 kilograma qədər 52 və 23 kilograma qədər baqaj daxildir. Biletlər yaxın zamanlarda Azalın saytında satışa çıxarılacaq. Bakı-Zəngilan, Zəngilan-Bakı aviabiletlərinin qiyməti isə 83 manat müəyyən edilib. Sevindirici haldır ki, artıq işğaldan azad olunmuş bizim gözəl Qarabağımıza da təyyarə reisləri təşkil olunur. Bu, əmin ərazilərin beynəlxalq statusunu da artırır. Əgər bir şəhərdə aeroport varsa, hava limanı varsa və xüsusən də bu hava limanının beynəlxalq sertifikatı varsa, artıq dünya ilə bir əlaqə qurulur. Turizm sayəsində də əlbəttə ki, həmin ərazilərdə böyük inkişaf ola bilər. Bakı-Naxçıvan təyyarə biletlərinin qiyməti Azərbaycan vətəndaşları üçün 60, xarici ölkə vətəndaşları üçün isə 70 manat müəyyən olunub. Bugündən ölkədə taksi xidməti ilə bağlı yeni qanunlar qüvvəyə minib. Belə ki, buraxılış tarixindən 15 ildən artıq müddət keçən avtomobil nəqliyyatı vasitələri taksi kimi fəaliyyət göstərməsi məhdudlaşdırılır. Yalnız fərqlənmə nişanı alan sürücülər bu sahədə məşğul ola biləcəklər. Taksilərin rəngləri ağ və ya qırmızı müəyyən edilib. Bu tələb isə iyulun 1-dən sonra ölkəyə gətirilən və sərnişin daşımalarda istifadə olunan nəqliyyat vasitələrinə şamil edilir. Həmçinin taksilər gediş haqqının nağdsız ödənilməsi üçün post terminal təchiz olunmalıdır. Əks halda cərimələr tətbiq ediləcək. Fransada ölkə parlamentinin aşağı palatası olan Milli Assambleyaya növbədən kənar seçkilərin birinci turunun ilkin nəticələri açıqlanıb. Sağcı Milli Birlik Partiyası 33% ilə liderdir. Yeni Xalq Cəbhəsi Alyansı 29% ilə ikincidir. Prezident Emmanuel Macron isə gözlənildiyi kimi 22% səslə üçüncüdür. Nəticələr açıqlandıqdan dərhal sonra Prezident Macron seçicilərə çağırış edib və onları ikinci turda ifrat sağcı partiyaların əleyhinə səs verməyə çağırıb. Seçkilərin ikinci turu iyulun 7-sinə təyin olunub. Fransada parlament seçkilərinin birinci turunun ilkin nəticələri açıqlandıqdan sonra ölkədə kütləvi nümayişlər başlayıb. Bir sıra şəhərlərdə ultrasağ Milli Birlik Partiyasının çox səs toplamasına qarşı etiraz aksiyaları keçirilib. Paytaxt Parisdə səs vermənin nəticələrindən narazı olan vətəndaşlar Respublika meydanına toplaşıb. Parisdəki nümayişdə 8000-ə yaxın adam iştirak edib. Bir qrup aksiya iştirakçısı etiraz əlaməti olaraq tullantı qutularına od vurub, mağaza vitrinlərini sındırıb. Türkiyənin İzmir bölgəsində meşə yanğınları tüğyan edir. Yanğın söndürənlər alovu havadan və qurudan nəzarətə almağa çalışırlar. Bəzi yerlərdə yanğın nisbətən səngiyib. Alovla mübarizə tədbirləri isə davam etdirilir. Yunanıstanda meşə yanğınları ilə mübarizə davam edir. Paytaxt Afinanın cənubundakı dağlıq ərazilərdə güclü külək alovun sürətlə ətrafa yayılmasına səbəb olub. Afinadan 35 km cənubda yerləşən əhalinin seyrək məskunlaşdığı Kerateya şəhəri yaxınlığında yanğının söndürülməsinə 17 su daşıyan təyyarə cəlb olunub. Ətraf bölgələrdə yaşayan insanlara meşə zonasına yaxınlaşmamaq tapşırılıb.
Pakistanın Kəraçi şəhərində dəhşətli yol qəzası baş verib. Avtobusun yük maşını ilə toqquşması nəticəsində 7 nəfər həlak olub, 18 nəfər yaralanıb. Ölənlərdən 3-ü az yaşlıdır. Onların gəzintiyə gedən zaman qəzaya düşdükləri bildirilir. Qəzadan sonra yük avtomobilinin sürücüsü ərazidən qaçıb. Sonda qaynar xəttimizi xatırladıram. 051-511-1956 nömrəsinə şahidi olduğunuz hadisə və mövzularla barədə bizə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız sizlər üçün 24 saat aktivdir. Hələlik bizdən bu qədər, əziz tamaşaçılar. ASTV xəbəri izləməyə davam edin. Sağ olun, salamat qalın.